YouTube kanalımıza abone olun. Noyabrın 16-sında hava şəraitinin qısa müddətə qeyri-sabit keçəcəyi, şimal-qərb küləyinin 15-20 ms ara 1-23-28 ms gecə və səhər yarımadanın bəzi yerlərində ara 1-30-35 ms güclənəcəyi gözlənilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən Yeniyavaskama verilən məlumata əsasən ara 1 yağıntılı olacağı ehtimalı var. Havanın temperaturunun ötən günlərlə müqayisədə 4-7 dərəcə aşağı enəcək. Azərbaycanın rayonlarında noyabrın 15-i axşam şərq rayonlarından başlayaraq 16-sı axşama dək hava şəraitinin qeyri-sabit keçəcəyi ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ara bir 15-20 ms ayrı-ayrı yerlərdə ara bir 28-33 ms güclənəcək. Havanın temperaturunun ötən günlərlə müqayisədə 4-7 dərəcə aşağı enəcək. Çaylarda sululuğun artacağı ehtimal olunur.